Salam uşaqlar. Bugünkü dərsimizin adı ədədi silsilə və ədədsiz silsilələrin nənci həddi düsturudur. Belə bir ardıcıllıq düzəyək. 1-ci hədd 2. Sonrakı hər bir hədd özündən əvvəlki həddə 3 vahid əlavə etməklə alınan ardıcıllıq. 2-nin üzərinə 3 gələndə 5, beş, 5-in üzərinə 3 gələndə 8, 11, 14, 17, 20, 23 nəsarət. Bax bu formada bu ardıcıllığı düzə bilər. İndi gəlin ardıcıllığın e, düzülmə qaydasına baxaq. Hər bir hədd gördüyümüz kimi özündən əvvəlki hədddən 3 vahid böyükdür. Ardıcıllığın bu cür düzülüşünə ədədi silsilə deyilir. Yəni birinci hədd ikinciyədən başlayaraq hər bir hədd özündən əvvəlki hədddən eyni bir ədəd qədər böyük olarsa belə ardıcıllığa ədədi silsilə deyilir ədədi silsilərin hədlərini a n kimi işarə edirlər. Məsələn, bizim bu ardıcıllığımızın birinci həddi a1 = iki. həd 2. İkinci hədd a2 = 5. Üçüncü həddimiz a3 = 8. Ardıcıllığın istənilən yerdə duran həddini göstərmək üçün həmin yedin, yerin nömrəsini ardıcıllığın həmin nömrəsini yazırıq. Bu ardıcıllığın hədlərini üzərindən işarə eləyim. A1 birinci hədd, ikinci hədd, üçüncü hədd, dördüncü hədd, beşinci hədd, altıncı hədd, yeddinci hədd, səkkizinci hədd. Fəsələr. Bu formada davam elətdirə bilər. İndi dedik ki, ardıcıllığın hər bir həddi özündən əvvəlki həddən eyni bir ədəd qədər çoxdur. Həmin bu ədədə, ədədi ardıcıllığın ədədi silsilələrin fərqi deyilir və d hərfi ilə işarə edilir. D hərfinə tapmaq üçün gördüyümüz kimi çox asanlıqla tapmaq olar. Sonrakı həddən əvvəlki həddi çıxsaq, hər bir sonrakı həddin özündən əvvəlki həddi çıxdıqda silsilə fərqi alınır. Yəni ədədi silsilələrin hədləri göstərdiyimiz qayda ilə ardıcıl şəkildə verilmişsə d bərabərdir hər bir sonrakı həddən əvvəlki həddi çıxmaq lazımdır və yaxud tutaq ki 2-ci və 3-cü hədlər verilibsə 3-cü həddən özündən əvvəlki həddi çıxmaq lazımdır və s. bu formada silsilə fərqini tapa bilər. Ola bilər ki ardıcıllığın 2 ardıcıl həddi verilməsin. Məsələn, burada 2-ci hədd verilsin. a2 = 5 və tutaq ki, götürək 5-ci həddi. A5 = 14. Gördüyünüz kimi, silsilə hədləri ardıcıl deyil. Onların arasında müəyyən hədlər yerləşir. Bu zaman silsilə fərqini d = sonrakı hədd çıxılsın əvvəlki hədd, A5 - A2 bölünsün Həmin hədlərin nömrələri fərqi, yəni 5 - 2 düsturu ilə hesablanır. Bərabərdi, qiymətləri yerinə qoysaq 14 - 5 / 3 = 9 - 3 = 3. Yenə eyni cavabı aldıq. Yəni hədlər ardıcıl da verilsə, bir-birindən müəyyən qədər aralı məsafədə də verilsə, düsturlardan istifadə edib hər iki halda eyni ədədi alarız. Silsilə fərqini alarız. Beləliyi silsilənin ardıcıl hədləri verildikdə silsilə fərqi d bərabərdir a2 - a1 və ya a3 - a2 vəsairə. Silsilənin 2 bir-birindən aralı həddi verildikdə, məsəl üçün a n-ci və a k-nıncı həddi verildikdə silsilə fərqi d bərabərdir a k - a n / k - n düsturu ilə hesablanır. Bir misal götürək. a8 - a5 = 12. Tələb olunur silsilə fərqi. Deməli biz gördüyümüz kimi bu düstur, bu ifadə verilmiş silsilə fərqi düsturunun müəyyən bir hissəsidir. Yəni elə biz sanki bu düsturun sürəti var, məxrəci yoxdur. Biz düsturu tamamlamalıyıq. D bərabərdir A8 - A5 / 8 - 5 = A8 - A5-in qiymətini yerinə qoyaq. 8-dən 5 çıxanda isə 3 qalır. 12-ni 3-ə böləndə silsilə fərqi 4. Bu qayda ilə biz silsilə fərqini tapdıq. Tutaq ki bizə ardıcıllığın ədədi ardıcıllığın ardıcıl olaraq 1-ci, 2-ci, 3-cü, 4-cü hədləri verilmişdir. Tutaq ki biz bu ardıcıllığın, tutaq 12-ci yerdə, 15-ci yerdə, 20-ci yerdə duran hədlərini tapmaq istəyirik. Təbii ki biz bunları düzməklə çox çətinliklə tapa bilərik. Həmin yerdə duran hədddir. Buna görə ardıcıllığın istəyəri yerdə duran həddini tapmaq üçün düstur çıxardıq. Biz deyirik ki, ikinci dən başlayaraq hər bir həd özündən əvvəlki hədlə eyni bir ədədin həmin ədədə silsilə fərqi deyirik. Silsilə fərqinin cəminə bərabərdir. Deməli, ikinci həd bərabərdir a1 üzərinə gəl d. 3-cü həddi tapmaq istəsək, a3 bərabərdir özündən qabaqki həd a2 üzərinə gəl d bərabərdir a2-nin qiymətini a1 üzərinə gəl d qiymətini bax burada a2-ni yerinə qoysaq a1 üzərinə gəl d üzərinə gəl bu d bərabərdir a1 üzərinə gəl 2d alar. Növbəti həddi tapmaq istəsək a4 bərabərdir özündən əvvəlki hədd a3 üzərinə gəl d a2 yenə yuxarıda aldığımız qiyməti a1 üzərinə gəl 2d üzərinə gəl d = alarıq a1 üzərinə gəl 3d. Bu qayda ilə davam etsə, yəqin ki alarıq a5 = a1 üzərinə gəl 4d. İndi gəlin ardıcıllığın düzülmə qaydasına baxaq. 2-ci hədd bərabərdir a1 üzərinə gəl, gəl. burda d-nin sayı, fikir versəniz görəsiniz ki, a-nın durduğu yerin nömrəsindən 1 vahid aşağıdır. Yaxd a3 = a1 üzərinə gəl d-nin sayı yenə 3-dən 1 vahid azdır. a4 = a1 üzərinə gəl d-nin sayı 4-dən 1 vahid azdır. Eləcə də a5 = a1 üzərinə gəl d-nin sayı 5-dən 1 vahid azdır. Gördüyümüz kimi ardıcıllıq bu qayda ilə davam edir. Onda biz tutaq ki, onun n-ci yerdə duran həddini tapmaq istəyiriksə a n bərabərdir. Ardıcıllığın bütün hədlərində a1 var, gördüyünüz kimi. a1 üzərinə gəl d-nin sayı n-dən 1 vahid aşağı olmalıdır. Yəni d vurulsun n-xılsın 1 şəklində olur. Bu düstura ədədi silsilələrin en, n-ci ilk n-ci həddi düsturu deyilir a n = a1 * d ^ n - 1. a1 üzərinə gəl d ^ n - 1. Bu düsturun vasitəsi ilə ardıcıllığın ixtiyari yerdə duran həddini asanlıqla tapa bilərik. Məsələn, tutaq ki 8-ci yerdə duran həddi tapmaq istəyirik. a8 = a1 üzərinə gəl D-nin sayı 8-dən 1 vahid əksik olduğuna görə D vurulsun 8-cixlsın 1. Yəni A8 bərabərdir A1 üzərinə gəl 8-dən 1 çıxanda 7, 7D. Əslində heç bunu da yazmaq lazım deyil. Məsələn bir nəfəsə A12 bərabərdir A1 üzərinə gəl 12-dən 1 vahid əksikdir, 11D yaza bilərik. A20 = A1 üzərinə gəl 19 D yaza bilərik. Sadə bir misal yazaq. A1 = -4 D = 3 A5 = sual A12 = sual. A1-imiz verilib, D verilib. 5-ci həddi tapmaq üçün A5 = A1 üzərinə gəl 4d. Yəni A5 = qiymətlərini yerinə qoysaq -4 üzərinə gəl 4 vurulsun d-nin qiyməti 3. Mənfi -4 üzərinə gəl 12 = müsbət 8. Və ya xod A12 = A1 üzərinə gəl 12-dən 1 vahid sayda əksik olan d 11d bərabərdir. Qiymətini yerinə qoysaq -4 üzərinə gəl 11 vurulsun 3 mənfi -4 üzərinə gəl 30 3 bərabərdir 29 eləyər. Növbəti belə bir misal götürək. 6-cı hədd verilib, silsilə fərqi verilib, bizdən soruşur 10-cu hədd. Deməli biz e, ayaq dedik ki 10-cu hədd bərabərdir a1 üzərinə gəl 9d. Yəni 10-cu həddi tapmaq üçün burada 1-ci hədd lazımdır. Amma bu misalın həllində biz 1-ci həddi tapmasaq da olar. Yəni bu necə olur? Gəlin yəni, bunu ardıcıl düzsək, burada a6, a7, a8, a9, a10. Gördüyümüz kimi burada 10-cu həd 6-cı həddən 4 silsilə fərqi aralıdadır. Yəni burada 6-cı həddi elə 1-ci hədd kimi baxa bilərik. Ona görə də burada 10-cu həddi tapmaq üçün a10 = 6-cı həddi 1-ci hədd kimi baxsaq, a6 üzərinə gəl silsilə fərqinin sayı və bu arada olan hədlərin fərqi ilə, yəni 10 və 6-nın fərqi elə 4. Yəni 4d. Kim istifadə eləyə bilər? Yəni burada a birə e, müraciət eləməyi heç ehtiyacımız da qalmır. Yerinə qoysaq qiymətləri a 10 bərabərdir, a 6-mız 12, üzərinə gəl 4 vurulsun, silsilə fərqimiz elə 4. Bərabərdir 12 üzərinə gəl 16 bərabərdir 28. Bu tipli yenə bir misal quraq. 5-ci hədd verilib, 7-ci hədd verilib, bizdən 12-ci həddi soruşur. Təbii ki, biz yenə seçləfərdən tapmalıyıq birinci. d = hədlər bir-birindən bir qədər aralı verildiyinə görə a7 - a5 / 7 - 5 = 12 - 8 / 2. 12-dən 8 çıxanda 4 bölünsün 2 = 2. İndi burada 12-ci həddi tapmaq üçün biz istəsək 5-ci həddə də ifadə eləyə bilərik, istəsək 7-ci həddə də. Hər ikisindən ifadə edək. A12 bərabərdir. Tutaq ki, biz bunu 5-ci həddə ifadə etmək istəyiriksə, yəni 5-ci həddə 1-ci hərf kimi baxsaq, A5 üzərinə gəl 12 və 5-in fərqi eləyir 7. -di bərabərdi. Qiymətləri yerinə qoysaq, a5 8, üzərinə gəl 7 vurulsun, dimiz 2. Bərabərdi 8 üzərinə gəl 7 dəfə 2 14 eliyər 22. Biz istəsək 12-ci həddi elə 7-ci həddlə də ifadə eləyə bilərik. Yəni a12 = a7 üzərinə gəl d-lərin sayı yenə dediyimiz kimi n-lərin fərqinə bərabərdir. Nömrələrin fərqinə. 12-də 7 çıxanda 5d. bərabərdir. 7-ci həddimiz 12, üzərinə gəl 5 vurulsun 2, yenə eyni qayda ilə cavabımız 12 üzərinə gəl 12 10, 10 bərabərdir 22 eləyəcək. Beləliklə Bizə əgər birinci həd verilsə, ədədi silsilərin n-ci həd düsturu an = a1 üzərinə gəl d vuruqsu n - 1 şəklində. Əgər birinci həd verilmirsə, yəni k-nıncı həd və n-ci verilibsə və bizdən n-ci həddi soruşursa, n-ci həd k-nıncı həddən sonra gələn hədddirsə, bu zaman a n = birinci həddə ak kimi baxırıq ak üzərinə gəl d vurulsun yenə eyni qayda ilə burada n - 1 yazırdıq burada isə n - k yazırıq n - k beləliklə bu düsturları asanlıqla misallarımıza tətbiq edə bilərik növbəti bir misal qeyd eləyirəm 12-ci hədd verilib 48 silsilə fərqi verilib indi bizdən 9-cu hədd istəyir Gördüyümüz kimi 9-cu həd 12-ci həddən əvvəl gəlməlidir. Biz onda bu düsturu belə yazırıq. A9 = Deməli, əgər 12-ci həd 9-cu həd 12-ci həddən əvvəldədirsə, onda 12-ci həddə çıxmalıyıq. 12 ilə 9-un fərqi eləyir 3-dür. Və sonra və qiymətlərimizi yerinə qoyaq a9 = 12-ci hədd 48 - 3 * d-nin qiyməti 4, yəni 48 - 12 = 36 olar. Səs ədə silsiləyə aid daha bir misal yazıram. 4-cü misal. Deməli, ardıcıllığın ilk 2 həddi verilib. Bu o deməkdir ki, ardıcıllığın ilk 2 həddi verilmişsə, sonrakı hədləri bilməsək də olar, yəni. E bunun ardıcılığının deyir 54-ə bərabər olan həddi varmı? Varsa bu həddin nömrəsi neçədir? Deməli, əgər bizdən soruşursa ki, ardıcılığın 54-ə bərabər olan həddi varmı? Tutaq ki, bu ardıcılığın 54-ə bərabər olan həddi var və bu onun n-ci həddidir. Yazmalıyıq: an = 54. Bizdən soruşur bu həddin nömrəsi neçədir? Yəni neçənci yerdə duran hədd 54-ə bərabərdir. Deməli bizdən n bərabər soruşulur. Deməli biz burada yazmalıyıq ardıcıllığın n-ci hədd düsturunu. Yəni an bərabərdir a1 üzərinə gə d vurusu n-1. Bizim ardıcıllığımızın 2 ardıcıl həddi verilib a1 = -2 və a2 = 5. Biz buradan mütləq d-ni tapmalıyıq. d = ardıcıl hədlər olduğu üçün a2-dən a1-i çıxmalıyıq = 5 - (-2) = eləyəq müsbət 7. -dir. Və bu qiymətləri düsturumuzda yerinə qoysaq, an-in qiyməti 54 = a1-imiz -2 üzərinə gəlir dimiz 7 vurulsun n - 1. Bu tənliğimizi həll edirik. Mənfi 2-ni əks işarə ilə keçirək sol tərəfə, olacaq 56 = 7-ni də mötərizəyə vuraq açıq. 7n - 7. -7-ni də əks işarə ilə keçirək, olacaq 56 üzərinə gəl 7 = 7n. 63 = 7n n= hər tərəfi 7-yə bölsək 63 7-yə böləndə qalır 9. Deməli burada 63 7-yə tamamilə bölündüsə, qalıqsız bölündüsə, deməli ardıcıllığın 54-ə bərabər olan həddi var və bu hədd 9-cu hədddir. Yəni a9 = 54, yəni 9-cu həddi 54-ə bərabərdir. Sualımızın cavabı isə n=9 olacaq. Daha bir misal götürək. Yenə eyni tipli misaldır. 1-ci hədd -12, silsilə fərqi 3. İndi bizdən soruşur: Ardıcıllığın 10-a bərabər olan həddi varmı? Varsa bu həddin nömrəsini tap. Ardıcıllığın 10-a bərabər olan həddi tutaq ki, var. Və bu həddi AN ilə işarə etməliyik. AN = 10. Əgər belə bir hədd varsa, bizdən soruşur həmin həddin nömrəsini. Yenə eyni qayda ilə addal silsilərin n-ci həddi düsturunu yazıb an = a1 üzərinə gəl d vurulsun n - 1. Qiymətlərimizi yerinə qoysaq 10 = -12 üzərinə gəl 3 vurulsun n - 1. -12-ni əks işarə ilə onun yanına keçirsək olacaq 22 = 3 də mötərizəyə vurağaça 3n - 3. -3-ü əks işarə ilə keçirsək 25 = 3n. n-i tapmaq üçün 25-i 3-ə bölməliyik və gördüyümüz kimi 25 3-ə tam bölünmür. Yəni qalır 8 san 3-də 1. n isə natural ədəd olduğu üçün n-in qiyməti natural ta, natural ədəd olmalıdır. Natural ədəd olmadığı üçün aldığımız cavab. Deməli ardıcıllığın 10-a bərabər olan həddi yoxdur. Deməli, cavabımız ardıcıllığın 10-a bərabər olan həddi yoxdur. Bu qədər uşaqlar